3 ildə uşaqlara 100 milyondan çox doza peyvənd vurulub. 2023-cü ildən bəri uşaqlıq dövründə immunizasiya əhatə dairəsini bərpa etmək üçün qlobal təşəbbüsün bir hissəsi olaraq dünya miqyasında 100 milyondan çox doza peyvənd çatdırılıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı və Qlobal Peyvəndlər və İmmunlaşdırma Alyansı məlumat yayıb. Təşkilatların məlumatına görə 2023-cü ildə Ümumdünya İmmunlaşdırma Həftəsi zamanı başlayan və 2026-cı ilin mart ayında başa çatan təşəbbüs 36 ölkəni əhatə edib. Covid-19 pandemiyası və ondan sonraki dövrlərə aid peyvəndləri buraxan 1 yaşdan 5 yaşa qədər uşaqların peyvənd edilməsini hədəfləyib. Kampaniyanın bir hissəsi olaraq 18,3 milyon uşaq peyvənd alıb. Bunlardan təxminən 12,3 milyonu əvvəllər 0 dozalı uşaqlar kimi təsnif edilib. Yəni əvvəllər heç bir peyvənd vurulmayıb. Uşaqlar difteriya, poliomiyelit və qızılca kimi təhlükəli xəstəliklərə qarşı peyvənd olunublar.